Bazar düzü zirvəsi bir mesaj yeridir. Sərhədləri aşmaq mümkündür. Mərakeşdən gələn dostlarımız kimi dünyanın hər yerindən turistlər bura onu görmək üçün gəlir. Nəhayət budur. 4466 metr. Azərbaycanın ən yüksək nöqtəsi. Burada dayanmaq sanki dünyanın damında dayanmaq kimidir. Burada xəyallar gerçək olur. Yuxularda gördüyünü indi bu an reallıqda görə, duya, hiss eləyə, onu kəşf eləyə bilirsən. Bu, bugün yaşanan ən gözəl emosiyadır. Bura Azərbaycanın ən yüksək nöqtəsidir. Bazar düzü zirvəsi dəniz səviyyəsindən 4466 metr yüksəklikdə yerləşir. Bazar düzü zirvəsi bir mesaj yeridir. Sərhədləri aşmaq mümkündür. Mərakeşdən gələn dostlarımız kimi dünyanın hər yerindən turistlər bura onu görmək üçün gəlir. Nəhayət budur. 4466 metr. Azərbaycanın ən yüksək nöqtəsi. Burada dayanmaq sanki dünyanın damında dayanmaq kimidir. Burada xəyallar gerçək olur. Yuxularda gördüyünü indi bu an reallıqda görə, duya, hiss eləyə, onu kəşf eləyə bilirsən. Bu, bugün yaşanan ən gözəl emosiyadır. Bura Azərbaycanın ən yüksək nöqtəsidir. Bazar düzü zirvəsi dəniz səviyyəsindən 4466 metr yüksəklikdə yerləşir.